oyunda qapılara qov vurulmadı. Artıq ilk oyunda da Qarabağ üçün 2-0 hesabı ilə qalib gəlmişdi səfər. Amma nədənsə həmin oyunla bağlı müəyyən Neftçi tərəfinin ara sıra hətta Barcelona yada salanlar var idi. Sona qədər ümid edirdilər ki, hətta Elxan Abdullayevin birinci oyundan sonra mətbuat konferansında dediyi bir ifadə var idi ki, kim təminat verə bilər ki, artıq Qarabağ finalı vəsiyə qazanıb. Amma baş vermədi bu. Yəni, ümumiyyətlə, Neftçidə niyə Neftçi bu vəziyyətdədir? Neftçi niyə bu vəziyyətdədir? Biraz uzun, çox böyük məsələdir. Hələlik birinci oyundan danışaq, sonra keçərik. Həmin o azarkeş məsələsindən sonra keçərik. Səməd Qurbanov bugünkü açıqlamasından. Birinci oyunda Qarabağ iddialı heyəti buraxmamışdı. Gözlənilən o idi ki, Neftçi istədiyindən, arzusundan, bu oyundan biraz hündürə tullansa, Qarabağ kimi güclü rəqibi, hazır ki duruma da konkret güclü rəqib sayılır Neftçi nisbətdə. Baş ağrı ola bilərdi. Yəni, ilk oyunda qələbə qazana bilərdi Qarabağda. Xüsusən də yubiley günü idi. Hər nə qədər düzdür, Elxan Abdullayev də desə ki, yubileyin bura nə adiyyatı var. Amma aydın məsələdir ki, elə günlərdə... Yubileyin ora nə adiyyatı yox idisə, o boyda tədbiri, 80 iliyin ən böyük tədbirini həmin o günə niyə salmışdılar? Yəni, tədbiri keçirdilər, tədbir uğursuz olur, sonra boyunlarından atırlar ki, bunun buna dəxli yox idi. Yox, elə bir şey yoxdur. Amma Qarabağın o oyuna buraxdığı start heyətinə uyğun baxsaq, ilkin oyundan əvvəl kim soruşsaydı ki, sizcə nə düşünürsünüz, oyun necə nəticələnər? Ən azı 51-in 49-a nisbətdə Neftçiyə üstünlük edərdim. Yəni, mən də əminliklə deyərdim ki, məsələn, Neftçi həmin oyunu uduzmayacaq. Heç heç eləyə birinci oynasa da. Amma nə oldu? Oyuna baxdıq, bəli, Neftçi xüsusən ikinci hissədə yaxşı oyun göstərirdi, amma yaxşı oyunu demək deyildi. Yəni, ümumiyyətlə, ikinci oyunda da göründü ki, yəni ilk 15 dəqiqədə Neftçi əməli başdı, qabaritdə oyun göstərirdi. Amma yekun nəticə və komandanın qələbə istəyi yerində deyil, elə bil ki. Sanki komanda motivasiyası da yerində deyil. İlk oyunda gözlənilməz qələbə, ikinci oyunda gözlənilən nəticə, yəni 0-0, Qarabağ çox rahat oynadı və Neftçinin rahat oynayan, deməzdim ki, hətta ilk 15-20 dəqiqə nisbətdə sonra da Qarabağ heç də müdafiədə oturmadı, amma Neftçidə də bir dişli oyun da görmədik. Sanki mən sizin dediyiniz o iddialı açıqlamalar ki, var, Neftçi bildirirdi ki, kim deyir ki, bu mərhələdə artıq Qarabağ keçir final, təmin. Amma Neftçinin o iddialı çıxışlarına qətiyyən uyğun bir oyun olmadı. Əvəz etmələr də, yəni sonda o Segovyanı çıxardı, Barqası salandı, yəni hücumçun əvəzinə hücumçu saldı. Hansı ki, yəni haradasa Herreranı çıxardı, tutalım, yəni belə bir gedişlər də eləmişdi əvəz etmələrdə. Elxan Abdullayev Herreranı çıxardı, demək, Barqası salsaydı, deyək ki, iki hücumçu ilə oynasaydı, müdafiədə oturmuş Qarabağa qarşı hansısa, deyərdik ki, yəni iddiasını ortaya qoyur, amma bu da olmadı, sadəcə əvəz etmədə ikinci hissənin sonlarında hücumçu çıxardı, hücumçu saldı və orada da heç bir dəyişiklik olmadı. Qarabağ meydanın özünə aid hissəsində oturanda Neftçi ümumiyyətlə işinə eləmirdi. Bəzən olurdu ki, əks hücumlara keçəndə Qarabağ, Neftçi deyək ki, nələrsə eləməyə çalışırdı. Amma nə uzaqdan zərbələr var idi, nə tutarlı bir Qarabağa silkələcək hücumlar var idi. Bu detallar ki, var ki, komandanı finala daşımaq üçün bizə əsas verə bilərdi ki, istəkli görünür Neftçi. O detalları biz görmədik. Bax, Elxan Abdullayevin səncə problemi nədədir ki, hazır ki məqamda Elxan Abdullayev nə azarkeşlərə dil tapa bilir, nə mətbuatla dil tapa bilir. Məncə, əsas mənim fikrimcə, birinci növbədə burada problemlərindən biri Elxan Abdullayev odur ki, Azərbaycan dilində insan normal danışmır və fikirlərini ifadə eləməkdə çətinlik çəkir. Mətbuat konferansında elə sözlər var ki, onu başqa formada deməlidir, o çıxır, onu fikirini ifadə eləyə bilmir, tamam başqa şey deyir. Elxan Abdullayev rusca düşünür, amma Azərbaycanca danışır və bu təbii ki, çətin olur. Azərbaycanca cümlə qurmaq üçün əvvəlcə rusca düşünür, sonra onu çevirir beynində və ola bilər ki, orada tələsik cavab verərkən bəzən səhv edə bilir və o səhvlərin nəticəsidir ki, mətbuatla Elxan Abdullayev arasında artıq bir tektonik çatlar əmələ gəlib və bu təəssüf ki, bu artıq meydançıya da, stadiona da sirayət edib. Sumqayt'la oyunda istifa şuarları oldu və Qarabağla oyundan sonra final gözləsələr də azarkeşlər ki, yəni arxayın da açıqlamalara görə, onların Neftçi rəhbərliyinin baş məhcinin açıqlamalarına görə arxayın edilər ki, nəsə ola bilərdi, o da olmadı və yenə istifa şuarları oldu və konferansda Elxan Abdullayev yenidən, belə deyək ki, alovlandı. Azərkeşlərə qarşı onu didilər. Forza Neftçini xuliqan adlandırıbdı. Yəni, əsas suallardan biri odur ki... Məncə Elxan Abdullayev indiyə kimi azalda da baş məhkçi olanda və ümumiyyətlə bizim ondan söhbətimizdə, müsahibələrimizdə onun kifayət qədər təmkinli və intellektual insan kimi, həm də məhkçi kimi tanımışam, amma son 2-3 oyunda ümumiyyətlə özünə bənzəmir. Sanki klubun daxilindəki gərginlik birbaşa ona sirayət edib. Çünki üzə çıxan bircə Elxan Abdullayevdir. Müşahidə şurası ümumiyyətlə demək olar ki, bu mövsümün xüsusən... Bir qədər sonra danışacaq, klub bugün danışmadı, amma bəyanat yaydı klub bugün. Bəyanat da ondan ibarətdir ki,
belə çıxdı ki, Elxan Abdullayevlə müqavilə müddəti uzadılıb. İndi həmin bəyanatı biz sizə təqdim edəcəyik. Yəni bəyanat bundan ibarətdir ki, 2016-2017-ci illər mövsümünün qış fasiləsində Neftçinin heyətində köklü dəyişikliklər edildi. Komanda çempionatın ikinci hissəsindəki çıxışı klub rəhbərliyi tərəfindən qənaətbəxş qiymətləndirilir. Bu səbəbdən cari mövsümün sonunda əsas komanda məşqçilər korpusu ilə müqavilə müddəti daha bir il uzadılacaq. Neftçi olaraq əsas komanda məşqçilər korpusunun fəaliyyətinə tam dəstək verir Neftçi və onlara güvəndiyimizi bildiririk. Son günlər müəyyən qüvvələr tərəfindən ictimaiyyətə yanlış fikir formalaşdırma cəhətləri aşkar hiss olunmaqdadır. Bəzi kütləvi informasiya vasitələrində komandanın qələbə qazandığı oyunlara belə kölgə salacaq açıqlamalara rast gəlinir. Bununla belə biz aparıcı media qurumlarının fəaliyyətini müsbət qiymətləndiririk. Bu da aydın məsələdir və onların məsələlərə obyektiv yanaşacağına inanırıq. Təəssüf ki, mediada ictimai rəyi yanlış yönləndirmə cəhətləri bəzi azarkeş qruplarının fəaliyyətində də sezilir və s. və ilaxır. Amma bu bəyanat bu idi. Amma əsas məsələ ondan ibarət idi ki, elə təxminən bu bəyanatdan hardasa 2 saat sonra APASportdan olan həmkarlarımız Səməd Qurbanovla, Neftçi Müşahidə Şurasının üzvü ilə ötənlərin məşhur futbolçusu Səməd Qurbanovla müsahibə alıblar, ona münasibət öyrəniblər və onun açıqlaması ondan ibarətdir ki, Elxan Abdullayev azarkeşlərlə bağlı xoşa gəlməz fikrini mətbuatdan oxudum, düz etməyib. Ümumiyyətlə, azarkeşi xuliqan adlandırmaq olmaz. Bundan başqa futbol azarkeşlər üçündür, biz onlara görə oynayırıq. Forza Neftçi fan klubunda həm gənc, həm də yaşlı nəsli nümayəndələri var. Bizim oynadığımız vaxtda da zəif çıxış edəndə azarkeşlər söyürdülər, gərək oynayasan ki, söyülməyəsən. Elxan bunu edibsə düzgün hərəkət deyil. Bəlkə də o bu sözlər özündən asılı olmayaraq deyib və əsas məsələlərdən biri də ondan ibarətdir ki, Səməd Qurbanovun açıqlamasında yayılan bəyanatdan məlumatsız olduğunu qeyd edib. Bu məsələ ilə bağlı müşahidə şurasının icazəsi olmayıb, klubun yaydığı bəyanatdan mənim həmçinin şuranın xəbəri yoxdur, şəxsən mən məlumatsızam. Yəni, bu uşaq vaxtı bir təmsil var idi, dəqiq xatırlaya bilmirəm onu. Xərçəng dartırdı bir tərəfə. Arabanı biri göyə, biri suya. Bu dəqiqə Neftçi, yəni həmin təmsili xatırladırdı. Bilmək olur, klubu kimi idarə edir. Neftçi ümumiyyətlə, niyə bu gün bəyanat yayır ki, biz Elxan Abdullayevlə müqaviləni artıracaq? Yəni, bu dəqiqə ona nə ehtiyac var idi? Aydın məsələdir, indidən danışıqlar aparılmalıdır başmaq üçün, amma bu dəqiqə bəyanat yayır. Yəni, ola bilər ki, üzrxahlıq tonunda bir şeylər demək olardı, yazmaq olardı bəyanatda və azarkeşlər də bəlkə soyardı onların emosiyaları. Amma sanki dünənki baş verənlərə acığı olaraq Elxan Abdullayeva sanki mükafat kimi deyirlər ki, əcəb elədim dünən azarkeşə xuliqan dedim, yəni azarkeşlər deyəndə ki, mən xüsusən qövm ayırıb o Forza Neftçiyə, əcəb elədim belə bir söz dedim və budur sənə birinliyi müqavilə artırırıq. Görünən budur, yəni analiz bunu göstərir. Niyə məhz bugün onu mövsümü sonda da açıqlamaq olardı? Etiraz eləmirəm qəti, yəni ki, Elxan Abdullayev orada işləsin, işləməsin. Bu ayrı bir şey, ayrı bir şey. Qubunuzdan məhz niyə indi? Və ikinci böyük absurd, absurd zəncirlərin ikinci ən böyük halqası da, bax, Səməd müəllimin açıqlamasıdır ki, mənim və müşahidə şurasının xəbəri yoxdur və iclas keçirilməyib. Yaxşı, bu müşahidə şurası nə üçündür? Mən belə başa düşürəm ki, artıq müşahidə şurasının müşahidə orqanlarında problem yaranıbdır. Müşahidə edə bilmələr yəqin ki, əvvəl kimi. Başqa heç bir əsas, məntiq əsas gətirə bilmirik ki. Hər halda klubda qərar verilir müşahidə şurasının xəbəri yoxdursa, yəqin həmin gün müşahidə olunmuyor. Bu verilişdə Səməd müəllim qonaq olanda mövsümün qış fasiləsindən əvvəlidir. Vəli Qasımovun 8-0 məqlubiyyətdən qəbələ, Neftçinin 8-0 məqlubiyyətindən sonra gərgin bir çıxışlar var idi həmin ərəfələrdə. Səməd müəllim onda da bildirdi ki, yay transferlərində, hansı ki, məsəl üçün Şikov müdafiəçi Makedoniyalı, onun transfer qiyməti ortaya çıxmışdı, məlum olmuşdu. Hamı da şokda idi ki, müdafiəçiyə xüsusən niyə bu qədər məbləq? Həmin vaxt sual verildi burada ona ki, Səməd müəllim, siz də müşahidə şurasındasınız. Mövqəni soruşulurmu ki, o tərəfdə? Mənim heç ümumiyyətlə xəbərim olmayıb. Və bəzi futbolçularla Türkiyədə orada-burada müqavilə bağlanıb. Onda məlum olmuşdu ki, müşahidə şurası ilə klub rəhbəri arasında ümumiyyətlə deyəsən, ümumiyyətlə heç bir bağ yoxdur. Və müşahidə şurasının sədri ölkə səviyyəsində, ümumiyyətlə dünya səviyyəsində nüfuzlu bir şəxsdir, Çingiz Abdullayev. Əvvəllər çıxış eləyəndə deyərdi ki, Neftçini biz layiq olduğu flagman adına, xalq komandası adına necə lazımdır qaldıracaq filan. Amma Neftçi elə bil ki, daha da pisə doğru getdi və buna da nə Çingiz müəllim müdaxilə edə bilir, nə müşahidə şurası, nə də Neftçini idarə eləyən hazır ki, ümumiyyətlə, rəhbərlik kimdir, bilinmir. Yəni, Orxan Hüseynzadə adlı bir şəxsin adı çəkilir. İcraçı kimi. Əsas icraçı direktor. O da ortaqda nə mətbuat konferansı keçirdi indiyə kimi, nə jurnalistlər ümumiyyətlə bir kommunikasiya yaranıb. Bilmək olmur insanın niyyəti nədir, idarəçidirsə, hansı planları var, gərginliyə ərəfəsində hansı islahatlar yerinə yetirəcək. Xüsusən də Neftçi elə bir klubdur ki, epicentrdir, Azərbaycan futbolunun. Hansısa bir şəxslərin, deyək ki, Xəzərlərin Kənan
problem olanda Mübariz Məsimov deyirdi ki, mən ümumiyyətlə istəyirəm ki, o stadionda eşeklər otarsın. Bir şəxsin klubu idi və belə deyə bilirdi. Amma ən azı Neftçi, Neftçi xalqın klubudur və belə bir sözlər, belə bir yəni, qapanıqlıq yaratmaq olmaz idarə heyətində, idarəçiliyində. Çünki Neftçi büdcəsi birbaşa və tamamilə Neft şirkətindən maliyyələşir və bu da dolayısıyla Azərbaycan xalqının büdcəsi deməkdir. Bu klubu idarə edənlər 2 qat, 5 qat, 10 qat məsuliyyət daşıyırlar. Gizlənməklə deyil. Biz demirik, yəni iddiam edirəm kimsə gizlənir. Bəlkə onların idarə üsulu odur, amma idarə üsulu odursa belə problemlər olanda insanlar çıxırlar media qarşısında, ictimaiyyət qarşısında açıqlama verirlər ki, problemin rəngi nədir və biz hansı rənglə bu rəngə müdaxilə edəcəyik. Yalnız bunu bilmək lazımdır. Və müşahidə şurasının da son açıqlamaları da göstərdi ki, komandanın, klubun idarəçiliyində çox ciddi problemlər var və problemləri aradan qaldırmaq üçün hansısa bir müdaxilələrə ehtiyac var. Yəni, müdaxilənin kim eləyəcəyi, hansı qurum eləyəcəyi, necə olacaq, artıq bu da ayrı bir mövzudur.